Gölə su buraxılmasa və bir dəfə də geniş buxarlanma baş versə, Urmu gölünün tamamilə quruyacağının şahidi olacağı deyə o xəbərdarlıq edib. O, Urmu gölünün bərpasının iqtisadi, sosial, siyasi, etnik və ixtisaslaşdırılmış ölçülərinin olduğunu qeyd edərək, hazırda gölün bərpasından çox siyasi və qrup maraqlarının üstünlük təşkil etdiyini deyib. Məsud Təcrişi bildirib ki, Urmu gölü qurusa, duz fırtınaları şiddətlənəcək, təbii sərvətlər məhv olacaq, ekosistem pozulacaq və bir müddət sonra kənd təsərrüfatı torpaqları və sivilizasiya tamamilə məhv olacaq. Qeyd edək ki, son statistikaya görə Urmu gölünün sahəsi tarixdə ilk dəfə olaraq 1000 kvadrat kilometrdən də aşağı düşüb və hazırda gölün 91% quruyub.